Salam, xoş gördük Elnura xanım. Bir daha sizə səbir diləyirəm və Allah rəhmət eləsin deyirəm. Bugün sosial şəbəkələrdə sizin gənc, daha doğrusu bizim gənc balamız 22 yaşlı təbəssümümüzün ölümü ilə bağlı bir çox video görüntülər artıq bütün vətəndaşları narahat etməkdədir. Bugün sözü gedən Bona Dia Beynəlxalq Xəstəxananın baş həkimi başda olmaqla həkimləri açıqlamalar verdilər. Sizin bu açıqlamalara münasibətiniz necədir? Mən qulaq astım, videoya baxdım, qulaq astım. Elə bir-bir başlayacağım elə deməyə. Açıqlamam odur ki, bəli, Altay doktor düz vurguladı orada. Prosedur elə gedibdi. Yəni biz ayın 22-sindən müraciət eləmişik. Bu hamısını mənə başa salmışdı. Mən sadəcə narazılığım oradaydı ki, Altay doktor artıq çıxıb onun yanında onun vəziyyətinin artıq ağır olduğunu görmüşdü. Onun gözünün belə bağlanmağını görmüşdü. Onlar nə istəyirdilər xəstədən? O iynə dərmanı nə üçün eləyirdilər? Başa düşdümsün, məqama kimi dedilər ki, mücadilə eləyəcək. Amma bu mücadilə sonuydu artıq. Mən Nicat doktorun danışdıqlarına açıqlıq gətirmək istəyirəm. Birinci, Nicat doktorun heç kəsin bizim ailəmizə nəyisə bir kommentariya deməyə ixtiyarı yoxdur. Onun atası haqqında və ailəsi haqqında. Burada mən narazılığımı bildirirəm. Heç kimin ixtiyarı yoxdur. İkincisi, ayın 8-də biz evdən qanaxmayla getməmişdik. Ayın 8-də biz Altay doktorun yanında ximiyoterapiyaya qəbul eləmişdik. Ximiya bitdikdən sonra onda qanaxma baş vermişdi. Bəli, onları çağırmışdılar, gəldilər, onlar müdaxilə elədilər və gecədən o reanimasiyaya yatdı. Zahir doktorun dediklərinə gəlim. Bəli, Zahir doktor artıq 23-dən onu yatıstırmışdı və 24-ü gündə onun vəziyyəti çox pis idi. 25-i səhər də çox pis idi və durmadan bu uşağa ancaq sistem, qan, obu köçürülür və şişmişdi. Çox şişmişdi. Bağışınızı istəyirəm, qanları siz özünüz mü vermişdiniz? Qanları, bəli, biz özümüz vermişdik, ancaq başqa plazmadır, trombositdir, onları özləri vururdular. Və zar doktor gözlərini bağlayıbdı və mənim uşağım artıq göyərməyə doğru gedir. Mən gedib haradasa 5-6 radələrində onu gördüm və mən sual verirəm ki, bunun gözlərini niyə bağlamsan? Mənə desin ki, sənin uşağın artıq demək olar ki, son dəqiqələrini yaşayır. Deyir, gözü qurumasın deyə. Necə yana? O artıq ölmüşdü. O ancaq ki, nəfəs aparatından onun ürəyi gedib, belə nəfəsi gedib gəlirdi. Nəfəs demək olarsa da. Bir saatdan sonra, saat yarımdan sonra təxminən atası gəlib görəndə, o gördü ki, doğrudan və mən gördüyümlə atası gördüyünün arasında çox böyük fərq vardı. Uşaq tamamilə göyərmişdi. Göyərmiş bir uşağa işgəncə verərək, ona sistemlər, ona dərmanlar eləmək və onu şişirtmək o dərəcədə. Yəni, bu, hara sığır bu? Və qaldı ki, bizim insidentimizə biz uşağımızın ölümündən razılaşmışdıq. Biz bütün hamısını oxumuşduq, müraciətlər eləmişdik başqa xəstəxanalara, başqa həkimlərə. Mən bilirdim mənim uşağım ağırdı, o vəfat eləyəcək və biz razılaşmışdıq, qəbullanmışdıq, ağlamışdıq, hər şey keçmişdi artıq. Elnura xanım, necə oldu ki, siz bəs Bona Dia xəstəxanasına müraciət etdiniz? Biz bir onkolog yanına getmişdik. O baxdı və dedi ki, bunun vəziyyəti ağırdır. Bunu aparın Altay Əliyevin yanına. Mən onun təhdidinlə getdim. Və mən getdim, gördüm ki, orada şərait yaxşıdır. Və mənim içimdə bir ümid var idi ki, mənim uşağım demirəm sağalacaq. Amma 5 gün, 10 gün, 1 ay, 2 ay, 3 ay bunun ömrü uzanacaqdır. Biz bildiyimiz qədər Bona Dia Beynəlxalq Xəstəxanası bir çox insanlara tənənnasız müayinə və müayinədən keçirdib və onlara köməklik eləyiblər. Yəni, Bona Dia xəstəxanasında çox güclü həkimlərimiz də var, bunu hər kəs söylüyür. Amma sizin yəqin ki, bura inamınız gətirib. İnamım. Getdim, gördüm, şəraiti gördüm. Onların xəstəlik haqqında mənə bütün hər şeyi anlattıqlarını gördüm. Ona görə də razılaşdım. Əgər bunun axırı belə faciə ilə bitəcəkdirsə, bilirdim bitəcək. Amma belə zülümlə də yox da. Yəni, faciə ilə, heç olmasa 23-də artıq onlar yatıstıranda verərdilər, gətirərdim evə. Onu o qədər sistemi qoşub, onu şişirtməyin nə yeri var idi ki? Qaldı ki, Bona Dia-nın rəhbərliyinə, mənim uşağım, orada çox yalanlar var. Birincisi, biz uşağımızı atasından gördükdən sonra dedik ki, ona əziyyət verməyin zar doktora. Onu çıxardın, onsuz da bu yoxdur. Atası görən kimi dedi ki, bu uşaq
keçinibdi. Boş-boşuna bu nəfəs aləti bunu işlədi. İkincisi, ölümünü təsdiqləyiblər 21-21-də. Və zar doktor dedi ki, təmizləsinlər bir saada qədər götürün, aparın. Təmizlədilər. Biz çox pis idi. Durumumuz çox pis idi. Təmizlədilər. Bir saatdan sonra bizi çağırdılar. Reanimasiyadan həkim düşdü. Bizə ölüm kağızı verirdi. Verəndə aparamaq üçün məqamında dedilər ki, ödüyün pulu. Biz dedik ki, biz sabahlarım ödüyərik pulu. Çünki evdən hazırlıqsız gəlmişik. Bizə dedilər ki, yox ödüyün. Mən soruşdum ki, mənim nə qədər borcum var? Dedilər, 30 min manat borcunuz var. Yəni, Nurə xanım, siz ilk öncə müsahibədə demişdiniz ki, məlumat vermişdiniz ki, ilk dəfə girişdə 8 min manat depozit qoşdunuz. Depozit, bəli, pulu yatırmışdım. Girişdə də yox, daha doğrusu 2000, 3000 belə-belə 8 minə qədər yatırmışdım. Həmin gün də daha aparıb 2000 yatırmışdım. Mən gəldim evdən 12 min manatı apardım. Gecə hardasa da saat artıq 11 radələrində apardım. 8 minim də oradaydı, 20 min nəzərdə tutdum və 10 mini də mən dedim ki, sabahlarım mənim qohumlarım yaxınlaşarlar və yaxud atası yaxınlaşar, biz ödəniş eləyərik. Bunlar dedilər ki, yox, ola bilməz, mümkün deyil. Mən tapa bilmirdim, o məqamda tapa bilmirdim. Biz Cabir həkimə müraciət etdik, o xəstəxananın elə həkimini gətirdik. Mənim qohumlarım o xəstəxananın həkimini gətirdilər. Həkimi girdi, orada Cabir doktordan xahiş elədi. O bildirib ki, olmaz. Pulu ödəsinlər, meyitlərini aparsınlar. Sonra bizi orada axranın rəisi İlham müəllim başladı qovmağa, təhqir eləməyə, nalayiq sözlər deməyə. Burada səs-küy salmayın. Evladı ölmüş bir anaya insan nə qədər təhqirlər belə yağdırar, mən başa düşmürəm. Burada səs-küy salmayın, burada onu eləyin, burada bunu eləyin. Biz gördük ki, artıq çıxılmaz vəziyyətdəyik. Gecə saat 2-yə artıq 2 radələrində biz lambart tapmışıq. Ora qızıl qoymuşuq, evin dokumentini qoymuşuq. Oradan 10 min manat pulu götürmüşük, gəlmişik. Ödəniş eləyirəm ki, artıq mənim 20 minim oradadır, bu da 10 min. Görürəm, xanım deyir ki, bəs arxası, deyirəm ki, qızım buyur da 22 min, 8 min də mənim orada depozitim var. Deyir, xeyir, sizin 38 min borcunuz var bura. Deyirəm ki, axı 8 min, necə, hara getdi o 8 min? Deyir ki, o qan puludur, qanların puludur, nə bilim nədir. Mən artıq gecə o pulu tapa bilmədim. Və qanunda da yoxdur ki, mənim naaşımı gecə saxlayalar. 22 mini kağıza püktülər, həmin o İlham götürdü, verdi mənim əlimə, məni də qovaladı. Siz bəs bu haqda rəhbəriyə müraciət etdiniz mi yani? Bəli, mən birinci dəfə İlhama telefonla, qızlar oradan yığdı, o mənə dedi ki, pulu ödəylə meydinizi aparın, orada qışqırdı, səs salmışsınız orada, bu dəqiqə çağıracam orqanları, gəlsinlər sizi aparsınlar, çox belə, mən də orada ona açığı, dedim ki, sənin də balam belə olsun, sən də görəsən ki, nə deməkdir. Mənə dedi ki, sən, mənim balam nə olar olmaz, o sənə aidiyyatı yoxdur. Qoy olsun, sən pulu ödə. Qutardı, getdi, yox. Heç kim bizə razılaşmadı ki, biz sabahlarım ödəyək o pulu. Yoldaşınız yaxınlaşdı mı? Bəli, yoldaşım yaxınlaşdı. Ona deyir ki, mən Qarabağ veteranıyam, mən döyüşmüşəm, prezident mənə təqaüd ayırıbdır. Deyir, ağlım vardı, döyüşməyərdim. Mən neyim, döyüşmüsəm. Bu belə getdi. Gecə saat artıq 3 radələri idi. Pulu 22 mini kağızda püktülər, verdilər mənim əlimə. Bizi də çıxartdılar xəstəxanadan. Biz xəstəxananın qabağında, maşında, səhərəcən orada oturmuşuq. Çünki bizim nə gedəcək yerimiz yoxdur pul tapmağa, nə heç nə. Dedilər, sabah saat 10-un yarısında müdiriyyət gələr, bu işi biz həll eləyərik. 10-un yarısı oldu 10, 10 oldu 11. Bir sualım var sizə. Açıqlamada deyilir ki, siz artıq nəşə alandan sonra mətbuat orqanlarını çağırmışsınız. Mən saat 11 radələrində getdim, axranlar ümumiyyətcə bizi içəri buraxmırdılar gedəm. Getdim, müraciət eləyəm. Dedim, mənim balam ölübdür. Mən artıq elə gün deyəm. Mən bu dəqiqə gedirəm prezident aparatına və orada bildirəm ki, belə olmaz. Mənə dedilər, hara gedirsən get. Güya kim bizə neyəcəkdir ki? Get hara istəyirsən, müraciət elə. Mən ondan sonra qərara gəldim ki, müraciət eləyəm ki, mənim naaşımı xahiş eləyirəm. Mən Mehriban xanımla müraciət eləmişdim. Mən prezidentimizlə müraciət eləmişdim. Siz mətbuat orqanlarını onda çağırdınız. Onda çağırdım ki, mən onlara müraciət eləyim ki, onlar bu işə bir, necə deyərlər, bir həllini tapsınlar.
mətbuat işçiləri gəldikdən sonra onlar da təbii ki buraxmırdılar, onlar da tapa bilmirdilər. Artıq mən danışdıqdan sonra, çəkiliş getdikdən sonra onlardan mətbuat işçilərinə artıq xəbər çıxdı və bir saatdan sonra mən çağırdılar. Həmin 22 mini məndən istədilər, mən onu ödədim və atası düşdü, getdi, oradan uşağı götürdü. Biz baxdıq ki, uşağımız nə gündə, qanın içində. Bunlar deyirlər morqda saxlanıb. Bugün şəkillər də çıxardılar. Siz 22 min ödədiniz, amma 8 mini sizdən artıq istəmədilər. Mətbuat orqanları gələndən sonra. Bəli, istəmədilər. Dedilər ki, İlham mənə dedi, ver telefonunu bura, ver o snimkan, o videonu siləcəm. Dedim, o məndə deyil, o artıq prestədir. Mən video heç, mən telefonumun zaryadı yoxdur. O prestədir, hardan siləcəksən? Mənim yoldaşımı təhqir elədi o arxasınca. Mən dedim, təhqir eləməsən onu. İndi şəkillər çıxardıblar ki, bəli, mənim yoldaşım onu morqdan götürübdür. Bəli, morqdan götürüb, amma morqun xaladiniki işləməyibdir, soğuducusu işləməyibdir. Uşağım iylənmişdir, qanın içində iylənmişdir. Siz təsəvvür edin ki, maşında biz onu gətirirdik təzə pir məscidində yuduzdurmağa. Şofer ora sürmədi, ən yaxın yuatxanıya sürdü Qaraqarayevdəki, mən bunu sürüb apara bilmirəm, ifunət qoxurdu mənim uşağım. Əgər bu xaladinlikdə, soğuducuda qalmışdısa da necə ifunət qoxa bilərdi, necə iylənə bilərdi? Mən uşağıma əlimi də vurdum ki, mənim uşağım buz kimi də deyil. Belə çıxdı ki, mətbuat orqanları gəldikdən sonra sizin 8 manatı, 8 min manatı. Və çəkilişim də var, saat neçədə yayılıbdı, uşağı alandan nə qədər vaxt keçib, sonra da mən uşağı alanda isti-isti mətbuat orqanları məndən çəkiblər ki, uşağı götürdünüz, mən də orada demişəm, bəli, 30 min ödədim və belə ifadə eləmişəm, morqsuz götürdüm. Mən anayam, başım yay oğludur, bəlkə bəli, morqa qoymuşsunuz, amma morqda heç nə işləmirdi. Mənim evladım işgəncə görmüşdü orada, adətə işgəncə görmüşdü, şişmişdi, üzündə nə gematoma, nəyi təmizliyə aparmışdılar, nəyi eləmişdilər, heç nə də olunmamışdı. Bu günlərim onlar deyirlər ki, onlar bizə skitqə eləyiblər, heç bir şeyin də skitqasını eləməyiblər. 2 günə 8 minə yaxın pul yazmışdılar. Mənim uşağım görürdünüz ki, bir-bir orqanlar atqaz eləyirlər. Artıq sidik vermirdi, artıq ürək başlanmışdı zəifləməyə, davleniya düşürdü, qızdırma onu kimi. Artıq çıxardın bunu, verin özümə. Cəsədə boş-boşuna iynə vurmuşsunuz siz. Bütün şişmişdi, nə günə qalmışdı, göyərmişdi. Bu günlərim mənim tələbim, mənim uşağımın elə natəmiz saxlanılmağıdır, işgəncə saxlanılmağıdır və İlham deyilən o şəxsin mənim möhkəm təhqir eləməkdir. Bu təhqirə elə xəstəxananın rəhbəri Cabir doktor da qoşulmuşdu. O da demişdi, pulu ödəsinlər, aparsınlar. Heç bir yerdə qanunda yoxdur ki, sən cəsədi saxlayasan. Gecə məhkəməyə verərdin məni, sabah məhkəməyə verərdin. Mən yalvardım, dizimi yerə qoydum, İlhama yalvardım ki, mən bu respublikadan qaçmıram, hara qaçasıyam evladımı qoyub, mən evladımı qoyub hara gedəsiyam, mən bu pulu kiminsə kimə 100 manat borcu olanda polis elə tez tapıb gətirir ki, mən daha polisə də müraciət elədim, polis gəldi, dedi ki, biz heç neyləyənmərik, biz bura neyiniyək, əllərinlə görsətdilər, biz bura neyiniyək, mən buradan səslənirəm, cənab prezident sizə. Mən buradan səslənirəm, Mehriban xanım, bir ana kimi sizə səslənirəm. Kamran müəllim, mən sizə də səslənirəm. Mənim günahım nədir? Bəli, mən demişəm ki, bütün xərcləri ödəməyə problem yoxdur, mən ödəyəcəm. Mən o 8 mini də ödəyəcəydim, mən bu insidentin olmağını istəmirdim. Mən o pulu sabah 8 mini qohumumdan, əqrabamdan alıb gətirib ödəyəcəydim. Ödəyə bilməsəydim, məhkəmə qarşısında cavab verəcəydim. 21 ilin müəlliməsiyəm, atası 25 ilin polis işçisidir. Qarabağ veteranıdır, biz bu pulun arxasından qaçmayacaqdıq. Mən 30 mindən orada əgər verdimsə, ora gələnəcən də mən neçə min pul xərcləmişdim. Mehriban xanım, bir ana kimi sizə səslənirəm. Bu haqsızlığa səsimə səs verin. Kamran müəllim, sizə səslənirəm. Ax, mənim evladımın günahı nə idi? Mən də bir ana kimi onun naşını qucağıma basıb gecə yanı elimdə saxlamaq istəyirdim. Əgər 8 mini onlar heç nədən presin sayəsində keçirdilərsə, gecə bir sutqalıq möhlət verib keçəydilər. Mən sabah gətirəcəydim o pulu. Möhtərəm prezident, mən sizə səslənirəm. Mənə ata olun, qardaş olun. Mənim balama...